İnsanlar bekar kalır ha. İnsanlar işi gücü kurtarır ha. Yani dünya perest de. Oradan neseledi, buradan neseledi. Elleri her yerden üzülür. Elimle başarmırlar. Peygamberimiz elimi delillerle bunlarla danıştı. İnsanlar işi gücü kurtaranda bizi sahara el atır. Melekuta. Açı. Sen meleğinle ne haksabın ola bilir ki? Ben onunla yola gelirim. Söhbetti. Sözü and verim Allah. Hansısa bir ülke, hiç tanımadığın ülke, el alsın bilmiyorsan. Biri onların prezidentine, hansısa bir ülkenin prezidentine misalsa ki, sen de meyve satırsan burada. Sen, ya benim onunla aram yoktur. Neyse, düz gelmirik biz onunla. Allah onunla sen ne haksabın. Hele ben beşerden misal getiririm, size gülmeli gelir. Meleğden gelir, aç söhbet. Allah seyredizme rahmet eylesin deyir. Ettiler ay tutulan geyceni 14'e hesab. Dediler səhv eliyib müctehidi yarış cənab. Ba vücudu ki nə təqvim bilirlər nə hesab. Nə təqvim bilirlər nə hesab. Ba vücudu ki nə təqvim bilirlər nə hesab. El nücuma aparırlar, ulduzlara el aparırlar, el nücuma aparırlar, acaba kuvmi devab, devab bir söz ne deyir, o yük taşıyan heyvanlar, yük atları, el nücuma aparırlar, acaba kuvmi devab, yerişim bilmeyen eyler göğe rəftar bugün, yerde yol yerişim bilmeyen göğde istir oyuncağı açın. Bu mesele belə gedir. Əvvəl insan dinə gələndə tezə-tezə pakdır, təmizdir. Məscid görür, tükləyə biz qalxır. Namaz qılan görür, istəyir əlini öpsün bu dərəcədə. Mən qonşumuz var, məşədə gedib, nə bilim, bu qonşu indi düzdür, əyridir, onun işimiz yoxdur. Məni filan kəs məşədi dedi ki, mənə bir dənə möhür verdi, iğnədim o möhürü, aydam, nə filan hal-bahal oldum, filan, nə olur da bu, bir səbəb, Allahın rəhmi gəldi, bir səbəb oldu, gəldin dinə. Biraz burada namaz qılandan sonra səndim o meşedi düzdə ölmüş. Yavaş yavaş həmin o Qaragün meşedi getdi şindari. O düzdə ölmüş. Ay o minnə oyundan çıxmış yavaş yavaş. Və kimdi düz? Mən meşedə getdim orada bir dənə yaxşı mümin, doğrudan mümin adam. Biraz boyuna inanmına. O səndim bu bir şey də ölmüş. Əbə kimdi? Orada məsələn axund var o. O yaxşıdır. Hə, yaxşı da, yavaş yavaş qalxa-qalxa bulağa bəgənmirik də. Axund biraz da ki, yox görür, Axund biraz da qəliz deyir buna ki, bu birilər üçün onları gündəlik namaz deyir, Axund deyir, nafilə qıl. Yox, onu da bilmirəm, o hardan dolanır, o maaşı hardan gəlir, dolanışı hardan, onu da sevmədim mən. Kimdir, yaxşı, filan alim var filan yerdə, əmmaməli, bax, o biraz inkişaf eləyir, sən demə, yavaş-yavaş qalxır, yavaş-yavaş, sonra müştəydi bəyənmir, sonra başlayır imamın hədisinə belə şərhlər verir özü, sonra gəlir Quran ayəsində belə-belə, yavaş-yavaş, yavaş-yavaş, bu tezə-tezə gələndə qabiliyyətliydin, abırlıydın, Bu inşaf elə deyicəm, bu bəyənməməyün nədir? Onlar hamısı bəhanədir. Bəhanə.